bizim axşam qabağımıza çıxmadı. Bizə elə bir dənə kağız verdilər ki, yəni gedin. Məqsədimiz odur ki, Abdülvari bəy hər yerdə, hər çıxışda deyir ki, mən filan müəssisələrə, filan imkansızlara, filan insanlara yardım elədim. Eləyib çox sağ olsun. Hələ bundan sonra da imkanı olsun eləsin. Amma işçilərə bu qədər haqsızlıq olursa, öz işçilərinə niyə onda sahib çıxmır və yaxud da ki, niyə buna göz yumur? Biz sadəcə onu bilmək istəyirik. Keçən dəfə görüşdə sizə bir vaxt verildi ki, bu müddət ərzində sizə xəbər verəcəyik. Vaxt verildi, amma Allahdılar bizə. Allahdılar. Getdi sizdən görüşə. Hə, getdik dünən görüşdük. Elə eyni şey, bir dənə kağız verdilər ki, yəni Xəzər mühafizə azarsındı. Kim dedi sizə onu? Mansur Mansurov, bir də ki, kadrlardan kim idi? Cavid Xamiyyə. Sizə Azərsun əməkdaşı olmadığınız deyilir. Hə, deyilir, siz kartınızı Xəzər göstərə bilərsiniz. Kartın maşındadır. Bir-bir göstərəriz. Kartınızı da göstərəm. Burası şey kartıdır. Keçən dəfə öz kartlarımızı göstərmişik. Şeydə dedilər. Sadəcə bizi qabaqlatdılar. Dedilər ki, Xəzər mühafizə, Azərsun holdingidir. Deyil, qardaşın kartı üstündədir. Siz də kartı. Siz Azərsunun işçisiniz. Amma deyirlər Azərsun işçidir. Bizim burada prinsipimiz odur ki, yəni şirkətin rəhbəri ki, əlimizin qabağından öpürəm. Bizim əlimizin qabağından öpmək lazım deyil, bizim işlədiyimizin haqqını vermək lazımdır. Əgər bilirsən, mən inanıram ki, bəlkə də Bahar bəy bunu bilmir, gizlədilər. Bəzi müəyyən adamlar var, fiqurlar var şirkətdə. Bunu gizlədilər rəhbərlər. Yəni bilirsə çıxsın bizə desin, biz gedək. Məhkəmə qaydar. Nə müddətdir ki, sizin artıq işlədiyiniz o işlədir, hanım, onu tildi, bizi işlədiblər. Üç ildir. Biz də buna nədən bilmişik? Yəni, təzəlikən rəsmiyyətə keçib şirkət. 2019-cu ildən dedilər rəsmiyyət. Deməli, indiyə kimi qeyri-rəsmi işləyiblər. 2019-cu ildən rəsmiyyətə keçəndən sonra bizim xəbərimiz oldu ki, Qazi bizi artıq işlədilər. İndi düzəlib 12 saat işləyirik. Qaba amma 15-16 saat işləyirik. Deyilər ki, Xəzər Mühafizə Azərsun Holdingin deyil, amma Xəzər Mühafizə şirkətinin böyünü işdən çıxardırlar, təzəsini qoyurlar, dəyişiklik edirlər. Amma deyəndə deyirlər ki, Xəzər Mühafizə Azərsun Holdingində gedin verin məhkəmə, nə istəyirsiniz, onu deyin. Tək maaşlarla bağlıdır, hətta təqirlərlə idarə olunur. Ona görə təzyiqlərlə. Yəni şikayət edirik, deyirlər ki, işdən çıxarılacaq. Sıra düzülüşü ilə bağlı problem idi sizə. İnsanlar elə danışırlar, elə qızıqlandırırlar ki, nəsə olaraq deyəsən, və bunları qozur tutsunlar əlində. Danışmışam, İnsan bu söhbətin qozur tutsunlar əlində. Bu cür üslublara da yol atır. Yəni, əsas odur ki, qısa deyəcəm, insanları təhqirlə, təzyiqlə işlədirlər. Yəni, buna da etiraz edəndə işlərə yerləri dəyişirlər, təzyiqlər eləyirlər və axırda işdən çıxardırlar. Mən getdim, öz haqqımı tələb elədim, işlədiyim əmək haqqını istədim onlardan, mən işdən çıxartdılar. Dedilər ki, müqavilə müddətim bitib. Nədənsə iminlə onda müqavilə müddətim bitib və mən işdən azad edirəm. Sizin müqaviləniz müddətsizdir? Məni işə götürəndə müddətli götürmüşdülər, bir illik. Amma sonradan həmin müqavilədə maxinasiya eləyib, mənə deyirlər ki, sən bir aylıq işləmsən, bir aylıq müqavilə ilə işləmsən və müqavilə müddətim bitib. Yəni, bu cür. Siz nəyə görə şirkətin rəhbəri ilə görüşməyə qoymadılar? Buna bir səbəb deyirlər mi? Öz hiləgərlərin, gizlətmək istəyirlər. Yəni, şirkətin rəhbərinin xəbəri yoxdur. Yəni, açıqdır səhə, Bahar bəyin bundan xəbəri varsa, bir dənə görüşsün bizə, desin, deyil, bu mənim kartımdır. Bizə deyirlər ki, siz Azərsun işçisi deyilsiniz, Xəzər Mühafizənin işçisi. Və görürsünüz, Azərsun holding yazılır kartımıza. Yəni, disiplinlər də oraya getmişik, yəni, produkt da veriblər qabaq bizə, lakin indi ləvq olunur. Yəni, hamısı Azərsundan idarə olunur da, yəni. Bu məsələ ilə bağlı son çəkilişlərdən sonra böyük rezonans doğurdu, böyük tamaşaçı kütləsinə çatdı məsələ. Sizcə, şirkətin adı ilə bağlı bu böyüklükdə yayılan bir material hazırlanır və şirkətin rəhbəri bunu görmür. Buna nə dərəcədə inanırsınız? Yəni, bu deyilən sözlərə görə inanmıram ki, bəlkə deyir ki, hər dəfə çıxışında deyir ki, fəhlənin əlin qabarından öpürəm. Yəni, bu bizə elə çıxış göstəriblər ki, Bahar bəy, mən inanmıram ki, bəlkə o xəbər tutsun bu vəziyyətdə qalsın. Çünki şirkətin mətbuat xidməti də jurnalistlərlə görüşmüşdü, bizlə görüşmüş keçən dəfə. Yəni, müdürə çatdırmırlar şirkətin imici ilə bağlı məsələ. Çünki əgər Bahar bəy 13 il işləyən adama 5 dəqiqə vaxt ayırıb görüşə bilmirsə, zəs gizlədirlər də. Yəni, 13 il müddət az müddət deyil ki, xanım. Keçən dəfə ki, çəkilişlərdə başqa Azərsunun mühafizə işinə baxan, mühafizə işində fəaliyyət göstərən insanlar da bizə müraciət elədi. Yəni,
Qorxurlar xanım, çoxu qorxurlar. Problemdə olan insanlar, işte, işçilər çoxdur, sadəcə olaraq, bəli, sizin duruma düşmə ehtimalını gözlərinə ala bilmirlər. Yəni qorxurlar, təzyiqlərdən qorxurlar. Sən şirkədə çörək yemişsən, son yığışsa. Qardaş, mən çörəyi birinci işləyib yemişəm. Yox, sən söhbət eləmirsən. Heç kim şirkət mənə. Yox, şirkət mənə. Sən nə iş görürsən? Şirkət mənə havayı pul verməyib, qardaş. Şirkət işləyib pulunu alır. Sabah işləyib pulunu alır. Şirkət də sözünü tutmur. 10 dirəm et son. Yox, yox, niyə yığışdırım? Qardaş, nə yazıb ki? Deyib ki, işlədiyin sözü yaz. Bu insanın haqqını tam vermir. Dediyin sözü yaz. İşlədiblər tam vermir. Deyir ki, mən heç kimə, heç kimə deyib ki, mən heç kimin haqqına girmərəm. Pulum da olmasa söz deməyi başqa da haqqı. Siz mühafizəçisiniz, siz mühafizəçisiniz, siz niyə müdaxilə edirsiniz insanların danışığına, hərəkətlərinə? Öz işinizi görün də. Yox, deyək ki, mən öz işimə müdaxilə edirəm. Bizə də müdaxilə edirsiniz. Siz jurnalistlərə də müdaxilə edirsiniz. Siz müdaxilə edə bilərsiniz. Sizə gəlib. Sizin işiniz deyil o. Sizin işiniz deyil o. O problemə işləyir. O sizin işiniz deyil. İndi qardaş deyək ki, burdan çörək yemişik. Yəni bizə heç kim havayı pul verməyib. Bizi işlədiblər, faktiki bizim haqqımıza giriblər. Burdan çörək haqqınızı işlətdiklərin pulunu versinlər də elə bizə neçə ildir. Başqa şey istəyirsən? Nə istəyirəm? Sən Ramizin söhbətini demirsən ağzın burada Ramiz. Mən hər yerdə çıxıb demişəm ki, mən Ramizə etiraz eləyəndən sonra mənim təhqir başladılar təzyiqlər. Sən bura nəsin gəlmisən? Onun ki problemi var. Hər şeyi həll eləməyə. Hər şey eləyəsən. Hər şey. Qardaş sən şirkətə. Bura ona görə gəlmişəm. Vəkil sayıb yox, mən sən şirkətə. Yox, yox, qulaq as, mən sualıma cavab versən. İşte bir şirkətin vəkilisən. Yox, mən sualıma cavab verirəm. Xoşun gələrsən. Səni müdaxilə eləmirəm ki, burada dayanım. Xoşun gələr, sual verirəm. Postuna gəlib nəsə dediysən, çıxmışsan. Post səsküyü salan sizsiniz. Seymur bəy. Dövlətin ərazidir. Dövlətin yolu. Seymur bəy, siz hal-hazırda mühafizədə işləyirsiniz də, həmin şirkətdə. Məsələn, hansısa vətəndaşlar gəlib, nəsə bir sözlərini deyəndə, bir şikayət edəndə, sizin səlahiyyətinizə daxildir ki, siz çıxıb olaraq müdaxilə edəsiniz. Yox, yox, yox. Biz, yəni, zabordan içəri daxili, içəriyə. Yəni, ancaq içəriyə müdaxilə olsa, onda. Yəni, xidmət elədiyimiz yerdən içəri. Çölə heç bir müdaxilə eləyə bilmək. Bir də bir sual verim. Bu maaşdan başqa daha hansı təzyiqlərə rast gəlmisiniz? Yəni maaşdan başqa biz elə bil dedik ki, belə bir şey var. Yəni bizə gecə növbəsində bizə fasilə vaxtı verilmirdi. Düz 13 ildir bizi gecə növbəsi. O qədər oğlanları, yəni o fasilə verilmirdi. Hansısa işçi də yorulurdu, gözün yumurdu. 1 dəqiqə, 2 dəqiqə, 5 dəqiqə görür. O qədər oğlanları işdən çıxardıblar. Bax bunlar. Haqqına giriblər işdən çıxardıblar. Qüllədə, alov qüllələrində də bizim şirkət işləyir. Orada sutka rejimində icazə verilmir. Park bulvarı elədir. Orada da o qədər adamı çıxardılar. Sonra park bulvar da bizim şeyində, şirkətində, Azərsun Holdingindir. Orada da mühafizəçilərə istirahat vaxtı verilmir. Yəni mən bura çıxmışam bütün mühafizəçilərin adı. Prosta elə bir vəziyyət gətiriblər ki, mühafizəçilər qorxur haqqın tələb eləməyə. Amma bir tikə çörəyə görə gəlib işləyirlər, qorxurlar haqqın tələb eləməyə. Gecə növbəsində neçə saat çalışırdınız? Gecə növbəsində, yəni bundan qabaq qeyri-qanuni olaraq bizi işlədirdilər 15 saat, 1 saat da qabaq təlimata çağırırdılar. Demə 16 saat bizim fasilə vaxtı verilir. Amma bunun qeyri-qanuni olduğu sizə bildirilməmişdir. Yox, bildirmir. Rəsmiyyətə keçəndən sonra saatımız azalandan sonra dedilər rəsmiyyətə keçdi. Ondan sonra bildik ki, haqqı bizi qeyri-qanuni işlədir. Əmək müqaviləsini işlədirdiniz? Bəli, müddətsiz əmək müqaviləsi. Əmək müqaviləsi sizə göstərilirdi? Yox, göstərilmir. Mən işdən çıxandan polis çağırmısınız? Özür dilerim, post patrol. Bəs deyirdiniz, biz çağırmamışıq polisi? Adamlar belə bir səsə gəldi. Yəni, səsə gəlmirlər, gəlib sizə məlumat alırlar, siz çağırmışsınız. Burada heç kim çıxmayıb çölə. Heç bir səsküy yox idi burada, sakit danışın. Bir dənə siz çıxırdınız. Sadəcə siz... Xanım niyə çıxıb orada, niyə qonşular çıxıb? Sadəcə, heç kimi zəng eləmədi xanım. Siz öz işinizə başqa hər şeylə məşğulsunuz. Sizcə bu qədər polis əməkdaşı niyə bura gəlib? Sakitə dayanmışıq burada xanım var. Keçən dəfə də gördünüz də şirkətin qabağında polkovnik, polkovnik leytenant. Yəni dövlət qurumlarını elə yığırlar ki, bizim gətirib tökürlər. Elə biz burada nəyə gəlmişik? Söz deməyə gəlmişik, bu qədər polisin bura nəyə yığırsa, sakitə dayanmışıq burada. Şikayət
Bəlkə də nəsə qoymurlar da, yəni Bahar bəyin qabağına çıxmağa qoymurlar. Ki nəsə olar Bahar bəy, bilər kimlərisə işdən çıxardılar. Müəyyən fiqurlar var şirkətdə, yəni. Ona görə ki, Bahar bəy bilər, bunları işdən çıxarır. Bahar bəy bu çəklişdən sonra da bilməsə... Onda özünə siz elə Bahar bəyin özünün günahıdır. Siz niyə nəzər edirsiniz ki, bu qədər problemlər yaşanır, bu qədər narahatçıqlar, durumlar yox, var? Yox, mən bir sözləyə görə... Amma Bahar bəyin... Yox, biz həmişə deyirik ki, Bahar bəy çıxsın, özü bizə deyilsin ki, mənim xəbərim varsa da biz gedib oturaq evimizdə, birək məhkəmə yolu ilə. Yəni az müddət deyil, 9 ildir bu işləyir. 13 il, 10 ildir bu da, 13 ildir mən işləyirəm. Qardaş da 5 ildir işləyir. Hal-hazırda mən şirkətdə işləyirəm, düzdür, bunları çıxardılar. Şirkətdə işləyirəm də gəlmişəm bir qabul görə. 5 dəqiqəlik deyirəm ki, qardaş, mənim xəbərim var bunlar. Sənin pulu yilməyində mənim xəbərim var. Sözü gedək.